Azərbaycanın Qarabağda apardığı tikintilər Ermənistan hakimiyyətini geri çəkilməyə vadar etdi. Ermənistan hakimiyyəti müharibə sevdasından da vazgeçdi, amma müharibə olacaq. Alpas xəbər verir ki, bu açıqlama ilə Qondarma rejimin deputatı Metaxya Akopyan çıxış edir. Metaxya Akopyan bildirib ki, 44 günlük müharibədə məğlub olan Nikol Paşinyan geri çəkildi. Arayı Karotunyana qarşı hücumlar da məhz Paşinyan komandası tərəfindən idarə olunur. Biz Qarabağ Erməniləri müharibə fikrindən vazgeçməmişik, müharibə olacaq və bu müharibəyə hazırlıq gedir deyə Metaxia Akopyan bildirir.